Koronavirusun yayılmasının qarşısını alması tədbirləri çərçivəsində bir sıra ölkələr arasında hava nəqliyyatı əlaqələri məhdudlaşdırılıb, mövcud reislər təxirə salınıb. Nəqliyyat Rabitə və Yüksək Texnologiyalar Nazirliyindən bildirilir ki, bununla bağlı beynəlxalq poçt göndərişlərinin ünvanı üzrə çatdırılması mümkün deyil. Bunlar nəzərə alınaraq Azərpoçtun tabeliyində olan poçt şöbələrində və şəbəkə xidmət mərkəzlərində beynəlxalq poçt göndərişlərinin qəbulu bugündən müvəqqəti dayandırılır. Qeyd edək ki, beynəlxalq poçt göndərişlərinin Azərpoçt tərəfindən qəbulu və göndərilməsi yalnız avia nəqliyyat vasitəsilə həyata keçirilir.